bütün səsləri almaq lazımdır ki, Allahın səsini eşidək, onun səsindən zövq alaq. Səsləri almaq lazımdır. O səslərin bizə aidiyyəti yoxdur. Nə övlad dərdi, nə... O mənada yox ki, biganə yaşayasan. Yox, biganəli deyil bu. Özü aid olan fikirlərlə məşğul olasan, yersiz şeylərin dərdini çəkməyəsən. Sənin heç bir problemin sənə aidiyyəti yoxdur, bir daha deyirəm. Sənin problemin sahibi var. Bunu bir dəfə əmli başa düş. Onun dərdini çəkməklə özünə cəhənnəm edirsən hər şeyi. Yoxsa ki, dərd, qəm ondan nəyə pənah aparır? Şəraba, rəqsə, musiqiyə, onu görə tutub da dünyanı. Və əlac da eləmir. Əlac eləsə deyirsən, dərd yar. Yox, əlac eləmir. Onun o rəqsin, musiqinin qəmi, qüssəsi sonra iki qat artıq olur. Gör, bu istəyir stresdən çıxsın. Məhrəm, naməhrəm qarışır. Yeri gəlmişkən, yadıma düşdü bunu deyim. Deyir ki, mənlə ömrümü sərf edib mənim çıxışlarımı axtarasan ki, nə problem çıxardım bunun üçün. Yəni, adam da var, elə bilir ki, ömrünü bu işə sərf eləməlidir. Nə bilim, valla təəccüb eləyirəm. Hansısa verilişdir. İnanın, yadımda qalmır, harada olub. Baxıram, deyirəm, bu haraydı görəsən. Oradan kəsib ki, xanım soruşur, aparıcı ki, rəqs eləmək qadın kişinin bir yerdə halaldır, haram. Mən də ilk növbədə adətən verilişlərdə həmişə Qurandan soruşurlar ki, Quranda bu var, cəmat. Mən deyim, Quranda belə bir ayə yoxdur bunu qadağan eləyən. Şəriətimiz bunu məqbul saymır. Bir şey məqbul, yəni qəbul eləmir. İndi ifadəmdə ola bilsin ki, gərək deyərdim ki, haramdır, Allah rəqs eləyənlərə lənət eləsin. Belə deməmişəm də. Demişəm, məqbul deyil. Şəriət bir şey məqbul deyilsə, deyir, şəriət bunu qəbul eləmirsə, deməli, bu haramdır. Sakitləşin, mən heç zaman indiyə qədər heç bir hökmdə, şəriət hökmünün heç birində nəsə təhrif eləyib, kiməsə xoş gəlsin deyə şəriət hökmünü dəyişməyin yükünü çiynimə götürə bilmərəm. Bizdən sadəcə bu şəriət mövzusunda veriliş deyildi. Dedim, geniş izah deyiləm, bilməyəcəm ki, niyə görə bunlar haramdır filan. Elə dedim, ötdüm üstündən keçdim ki, bu dərindir, gərək başa salasan ki, bax bu niyə görə qadağandı. Yoxsa deyəcək, əşi yaşamayaq indi məsələn, bunu da qoymuşsuz eləməyə. Halbuki başa salmaq lazım olacaq ki, elə yaşamaq budur ki, belə şeylərdən uzaq olasan filan. Qısa dedim, keçdim üstündən. Yəni, mən bunu nə üçün deyirəm? Onlara cavab kimi yox. Sual yaradır bəzi möminlərdə ki, bəyəm siz deyirsiniz, olar, olar deyim həmişəm və demirəm də. Və düzgün də deyil, haramdır, qadağandır, şəriətimiz bunu qadağan edir, orada da onu səsləndirmişəm. İnsan ləzzət almırsa həyatından, yaşayışından, zövq almırsa, o insan mütləq harama pənah aparır, haramda ləzzət axtarır. Bilirsiniz, özünü oda közə vurur ki, nədənsə ləzzət alsın. Bax, bu narkomaniyada belədir, bütün bu problemlər o ləzzət teşnəliyinin nəticəsidir. Ki, insan onu axtarır və şeytan bax, burada çaşdırır adamı, burada azdırır adamı ki, görür ki, sən axtarırsan, səhv ünvanlar göstərir. Bax, bu məsələni din əlli eləsə, adamların dərdi qalmaz. Ona görə də imam zaman dövründə günah olmaz. Çünki dindən tam gücü ilə bəhrələnəndə bəşəriyyət günaha ehtiyacsız olduğunu başa düşəcək. Nəinki gəlib imam zaman bir möcüzə yaradacaq. Demirəm ki, sən dəfə edin, bir dostumuz yazmış ki, belə şey mümkündür. Bir alimin çıxışını göndərmişdi mənə ki, o deyir ki, günah eləməyəcək insanlar. Deyirəm, valla mümkündür. Bu günahlar ki, çoxunu biz eləyirik, onlar bizim ehtiyacımız deyil. Elə bir zehniyyət formalaşıb, təsəvvür, təbliğat səhv gedib və belə bir şeylər təbliğ olunub ki, həyat zindandır, ləzzət günahdadır, cəmat ona gedir. Birdən görsələr ki, o ləzzət alma hissini din tam gücü ilə təmin edir, cəmat xəstə deyil ki, əksəriyyət dəli deyil. Təbliğatla başını xarab ediblər, beyinlərini xarab ediblər. Din deyir ki, sən doğulandan ləzzət al, ta axıra qədər həmişə ləzzət al. Sən doğulandan dünya həyatında ləzzət al, ondan sonra canın çıxanda sən gedirsən əbədi ləzzət məclisinə. Göz vasıtsan, görsən şəhidlər oradadır, övlüyalar, peyğəmbərlər, imamlar. Deyirlər ki, adamın ən ləzzətli anlarından biri can verən an olmalıdır. Ki, gözü açılır, görür ki, mənim dünyada çəkdiyim ləzzətdən qat-qat artığı mənə qarşıda gözləyir. Mən şəhid analarına təsəllik demirəm, bunu bəşarət kimi hər məclisdə demək olar ki, bizlə şəhid məclislərinə gedənlər bilir, mən bunu demişəm, hədislərdə var ki, şəhidin arzusu var, dünyaya dönsün. Hamı təəccüblənir ki, şəhid neynir dünyanı? Axı, möminlər dünyaya dönmür, istəmir. Şəhidin arzusu var, dünyaya dönsün, bir də kafirlərin arzusu var. Kafirlər arzulayır, bir də şəhidlər.
Deyirlər, bunun nə uyğunluğu? Kafir niyə arzulayır? Şəhid niyə arzulayır? Kafir arzulayır ki, gəlsin, işlərini düzəltsin, əməllərini. Getdi, gördü də həqiqəti. İltimas eləyir, xahiş eləyir ki, qaytar məni dünyaya, gedim düzəldim də, namaz nə deyirsən onu eləyim. İndi gördüm. Amma Allah maraqlıdır, deyir, qayıtsa yenə eləməyəcək. Bu da maraqlıdır məsələdir. Amma hər halda xahiş eləyir Allahdan ki, qaytar, mən düzəldim. Bəs şəhid niyə arzulayır? Hədis cavab verir. Deyir, şəhid Allaha qovuşan anda, ruh bədəndən çıxanda. O qədər şiddətli ləzzət alır ki, o ləzzətin dadı damağında qalır. Deyir, ilahi, məni qaytar, təzdən şəhid elə. 100 dəfə bu proses davam eləsin. Dönmək istəyir şəhid olmaq üçün. Dönmək istəyir təzdən şəhid olmaq üçün. Çünki ləzzət dolu yaşayış və ləzzət dolu keçid və ləzzət dolu əbədiyyət. Budur insanın taleyi, insanın payına düşən, budur. İnsan bunun üçün xəlq olunub. Və çox uzatmayayım, bunlar hamısı müqəddimə idi. İnşallah ki, bəhs sözü müqəddimədən qısa olar. Bunlar hamısı müqəddimə idi. Bütün bunların hamısını deyəndən sonra onu demək istəyirəm ki, ləzzətli yaşamağın, aram yaşamağın yollarından biri təvəkküldür. Biləsən ki, iş sənin yox onun əlindədir, bunu biləsən. Onda bir çox qəmdən adam azad olur. Bax, gör kimin əlindədir işlərin. Səni sevən və gücdə Allahın, gözəl Allahın, gücü hər şeyə çatan və səni sevən Allahın. Əleyhissalam hədisdə buyurur ki, vaxt yoxdur ərəbcələrini demirəm. Buyurur ki, təvəkkül eləyən üçün əzab əziyyət yoxdur. Necə əzab əziyyət yoxdur? Təvəkkül eləyən üçün, keçən dəfə dedik, təvəkkül bir çox problemlərin həllinə səbəb olur. Biz elə bilirik, təvəkkül haldır, hadisələrə təsir qoymur, yox. Sən kimdənsə çəkinəcəkdinsə, o sənə ziyan vuracaqdır. Sən dedin ki, Allaha təvəkkül, o mənə nə edir? Allah dedi ki, o sənə zərər vurmayacaq. O səni vuracaq deyə vurmadı. Hadisəni dəyişdi Allah. Sənin halından dəyişdi. Bu bir, onun əzabından amanda qaldın. İkincisi də budur ki, sən təvəkkül eləyəndə heç bir problemdə özü üzməyəcəksən. Əmin olacaqsan ki, işə baxan var, iş onun əlindədir, o qüdrətlidir və əzizdir və məni sevir, məni çox istəyir. Təvəkkül adamı hərisliyidən azad edir, qorxudan, həsəddən, xəsisliyidən. Qəmin bütün ocaqları nədir? Qorxudur, həsəddir, hərisliyidir. Allaha işi tapışıranda bu həsədin ocaqları, üzr istəyirəm, qəmin ocaqları sönür hamısı və sevinc gəlir qəlbə. Bizim motivasiyamız nədir işləmək üçün? Hərislik. Biz işləyirik ki, daha çox dünyaya sahib olaq. Din də deyir, hər istəyib pisdir, zahid ol. Bunu da deyəndə deyirlər ki, dünyaya biganə olundu, onda motivasiya nə olacaq işləmək üçün? Din daha ali motivasiya təklif eləyir. Deyir ki, Allahla müamilə elə. Allahın sözü var, deyir sənə ki, işdə, onun üçün işdə ki, sən sevdiyin, səni sevən varlıq sənə əmr eləyib ki, işləmək lazımdır. Onu da gedirsən, işə görsən ki, işin alınmayanda da sən ziyan eləməmsən. Sən onunla müamilə halındasan Allahla. Onun üçün çalışırsan. Ruzunu da o verir. Təvəkkül ayəsi nazil olanda sahabələrin bir qismi işləmədi. Getdi evində oturdu. Dedilər ki, da biz işləmirik. Peyğəmbər neçə dəfə ömründə çox narahat olub, biri də burada idi. Çox narahat halda gəldi, dedi ki, niyə işləmirsiniz siz? Dedilər ki, biz təvəkkül ayəsi nazil olub da. Peyğəmbər narahat oldu. Kim dedi ki, təvəkkül elə, yəni işləmə? Harada bunu dedilər? Bəs sənin inkişafın, yaradıcılıq qabiliyyətin, sənin həyatın o dinamikası, bilirsiniz niyə? Ruzu dərdi çəkməyib işləyən adam başlayır başqa şeylər üçün işləməyə. Onun üçün də onunla yaradıcılıq inkişaf eləyir, onun üçün də olan o müxtəlif istedadlar üzə çıxır, daha çox təmərküzləşir bu məsələlərin üzərində. Yoxsa nəticədən asılı vəziyyətdə qalmır. Peyğəmbər narahat oldu orada.